Salam uşaqlar. Necəsiz? Ümid edirəm ki, yaxşısınız. Və əminəm ki, dərslik, dəftər və qələmləriniz hazır. Bugünkü dərsimizi də yenə böyük maraqla gözləyirsiniz. Bugün biz sizlərlə yeni bir nağıl məzmunu haqqında məlumat əldə edəcəyik. Nağılını oxuyarkən diqqətli olun. Çünki biz nağılı oxuyub bitirdikdən sonra onun məzmunu üzrə bir sıra tapşırıqları yerinə yetirəcəyik. Hazırsınızsa başlayaq. İndi isə dərsliyin 192-ci səhifəsini açın və mənimlə bir yerdə oxumağa başlayın. Əkinçi və canavar. Özbək xalq nağılı. Bir əkinçi bütün günü işləyib yorulmuşdu. Odur ki, sərin bir yerdə oturub çörək yeyirdi. Ondan biraz aralda isə bir canavar maraqla əkinçiyə tamaşa edirdi. Əkinçi çörəyi elə iştahla yeyirdi ki, canavarın ağzı sulanırdı. Canavar əkinçiyə yaxınlaşıb soruşdu. Adam qardaş, nə yeyirsən? Çörək, deyə əkinçi cavab verdi. Çörək nədir? Mən heç çörək yeməmişəm. Ondan mənə də verərsənmi? Əkinçi çörəkdən bir parça kəsib canavara verdi. Canavar çörəyi yedi, ağzı dada gəldi. Dedi, bəh, bəh, nə dadlıdır. Kəş mən də hər gün çörək yeyəydim. Əkinçi dedi, nə olar? Taxıl ək, becər, istədiyin qədər də çörək ye. Əkinçinin sözləri canavarın xoşuna gəldi. Kişidən xahiş etdi ki, taxıl yetişdirməyi ona da öyrətsin. Əkinçi razı oldu. Dedi, əvvəlcə yeri şumlamaq lazımdır, o saat çörək olacaq, deyə canavar əkinçinin sözünü kəsdi. Yox, arxasına qulaq az. Torpağı şumladıqdan sonra onu yumuşatmaq, daş kəsəkdən təmizləmək lazımdır. Bundan sonra çörək olacaq, hə? Tələsmə. Payızda toxumu səb, qışda toxum qarın altında qalacaq. Yazda taxıl göyərəcək. Ona su ver, alıq otlarından təmizlə, quşlardan qoru, yayda isə vay vay, hələ qurtarmadı. Yox, yox, daha bəhsir adam qardaş. Görünür, mən çörək yeyə bilməyəcəyəm. Mən gedim. Əkinçi güldü və dedi, bəs sən elə bilirdin ki, çörək asanlıqla əmələ gəlir? Bilmirsən ki, işləməyən dişləməz? Mətnin məzmunu ilə tanış olduq, indi isə gəlin onun əsas ideyasını müəyyənləşdirək. Əsərin ideyası dedikdə, onun bizlərə çatdırmaq istədiyi əsas fikir nəzərdə tutulur. Sizcə, əkinçi və canavar nağılın əsas ideyası nədən ibarət idi? Gəlin nağılın sonuncu cümləsinə diqqət edək. Bilmirsən ki, işləməyən dişləməz? Uşaqlar, əvvəlcə deyin görüm, bu cümlə, ifadə hansı janrına aiddir? Məzmun etibarilə müdrik bir fikri ifadə eləyir. Bu, hansı janr xüsusiyyəti idi? Doğrudur, balalar. Atalar sözləri. Bəs sizcə, bu atalar sözünün mənası nədən ibarətdir? Doğrudur. O deməkdir ki, əgər biz bir uğur, nailiyyət əldə etmək istəyiriksə, mütləq onun üçün çalışmalıyıq. Canavar çörək əldə etmək istəyirdi. Lakin bunu asan yolla, təmbəllik etmək istəyirdi. Bu yolla isə çörək əldə etmək mümkün deyildi. İndi isə gəlin, digər tapşırıqları həll etməklə dərsimizə davam etdirək. Dərsliyin 193-cü səhifəsindəki ikinci tapşırığa diqqət edək. Hansı atalar sözü mətnin məzmununa uyğundur? Uşaqlar, biz bu tapşırığa həll etməklə həm işləməyən dişləməz atalar sözünə yaxın mənalı bir atalar sözü ilə tanış olacaq, həm də mətnin məzmununu başqa bir fikirlə də bildirəcəyik. Gəlin başlayaq. A variantına deyilir. Çörəyi ver çörəkçiyə, bir çörək də üstəlik. Yəni, çörəyi çörəyin qədrini bilənə vermək lazımdır. Hər bir işi onun dəyərini bilən insanlara həvalə etməliyik. B variantında işləməyən dəmir pas atar. Bu atalar sözünün ilkin baxışdan mənası aydındır. Əgər biz bir dəmir parçasını işlətsək, sonradan onunla istifadə etməsək, o paslanacaq. Paslanan dəmir isə artıq istifadə üçün yararsızdır. O kütləşir və ondan istifadə etmək də mümkün deyil. Həyatda da belədir uşaqlar. Əgər biz uzun bir müddət işləməsək, tənbəlləşəcəyik. İstəyirsən bal çörək, al əlinə bel kürək. Yəni, bal çörək əldə etmək istəyiriksə, mütləq onun üçün çalışmalıyıq. Məncə artıq bu tapşırığın cavabını müəyyənləşdirdiniz. Afərin uşaqlar. Biz sizlərlə bu nağılda bir sıra obrazlar haqqında məlumat əldə etdik. İndi isə gəlin onların xarakterlərini, uyğun sözlər, ifadələri seçək. Sizcə canavar qorxaq idi mi? Xeyr uşaqlar, biz mətndə onun qorxaq olduğuna dair heç bir hissə ilə tanış olmadıq.
Bəs zəhmətkeş? Doğrudur, o zəhmətkeş deyildi. Çünki o, çörəyi əldə etmək üçün heç bir iş görmək istəmirdi. Deməli, biz canavarı zəhmətkeş adlandıra bilmərik. Bəs tənbəl necə? Doğrudur mənim balalarım. O çörəyi hazır şəkildə əldə etmək istəyirdi. Bu isə onun necə tənbəl olduğunu göstərirdi. Cəsarətli. Biz mətndə onun cəsarətli olduğu barədə də heç bir hissə ilə tanış olmadıq. Bəs işgüzar necə? Zəhmətkeş və işgüzar sözlərini yaxın mənalı götürə bilərik. Biz zəhmətkeş sözünü canavarın xarakterinə aid etmədik. Deməli, işgüzar sözü də onun xarakterinə aid deyil. Bəs acgöz? Doğrudur. Biz canavarı acgöz hesab edə bilərik, çünki o, əkinçini kənardan izləyirdi. Onun çörəyi necə iştahla yeməyini gördüsə, tamahkarlıq etdi. İndi isə gəlin, əkinçinin xarakterinə uyğun gələn sözləri bir yerdə seçək. Kobud. Biz əkinçinin hər hansısa bir kobud ifadə və yaxud hərəkət etdiyi barədə bir hissə ilə tanış olduqmu? Xeyr, uşaqlar. Tam tərsi olaraq, biz onun necə mehriban olduğu barədə məlumat əldə etdik ki, canavar ona yaxınlaşdığı zaman, çörək istədiyi zaman o rahatlıqla çörəyini onunla paylaşdı. Bəs zəhmətkeş? Doğrudur, biz əkinçini zəhmətkeş adlandıra bilərik. Mətnimizin ilk cümləsində deyilirdi ki, bir əkinçi bütün günü işləyib yorulmuşdu. Deməli, biz bu ifadədən və nağlın sonlarında doğru əkinçinin çörək əldə etmək üçün necə əziyyət çəkdiyini gördük, deməli, biz onu zəhmətkeş adlandıra bilərik. Bəs tənbəl? Zəhmətkeş və tənbəl sözləri bir-birlərlə məna cəhətdən əkslik təşkil edir və biz əkinçinin tənbəl olduğu barədə də heç bir hissə ilə tanış olmadıq. Əksinə, onun necə əməksevər olduğunu gördük. Əlaçıq. Doğrudur mənim balalarım. Əkinçi çox əlaçıq idi. Çünki canavar ona yaxınlaşıb bir çörək istədiyi zaman o bir parça çörəyini canavarla bölüşdü. Bəs acgöz necə? Xeyr, mənim balalarım. Əkinçi heç də acgöz deyildi. Uşaqlar, deyin görək, canavar və əkinçinin xarakterinə uyğun sözləri seçərkən bunlar hansı söz qruplarına aid idi? Ad bildirəm, əlamət, yoxsa hərəkət bildirəm? Əminəm ki, hər biriniz doğru cavab verdiniz. Bunlar əlamət bildirən sözlər idi. Və bizə məlumdur ki, əlamət bildirən sözlər necə, nə cür və hansı suallardan birinə cavab verir? İndi isə dərsliyin 193-cü səhifəsini açın və mənimlə bir yerdə 6-cı tapşırığı həll edin. Bu tapşırığı dəftərinizdə qeyd etməyi də unutmayın. Əlamət bildirən sözlərdən hansını çörək sözünə aid etmək olar? Gəlin, əvvəlcə bu sözləri müəyyən edək, daha sonra onlardan söz birləşməsi yaradacaq. Əslində, tapşırığı həll edərkən artıq bunları yaratmış da olacaq. Və biz bilirik ki, söz birləşmələri iki və daha artıq sözün məna və qramatik cəhətdən birləşməsindən yaranır. Və söz birləşməsinin tərəflərini təşkil edən sözlər bitişik deyil, ayrı yazılır. Gəlin, başlayaq. Ətirli, doğrudur, yaşıl. Yaşıl bir rəng bildirir və rəng bildirən sözlər də əlamət bildirən sözlər hesab olunur. Lakin, yaşıl çörək ola bilərmi? Xeyr, odur ki, bu söz aid deyil. Dadlı, dadlı çörək. Doğrudur. Yumuşaq çörək. Mümkündürmü? Bəli. Yaraşıqlı çörək. Adətən biz bu sözü insanların xarici görkəmini təsvir edərkən söyləyirik, lakin bu söz çörəyə aid deyil. Ağıllı. Ağıllı çörək. Doğrudur mənim ballarım. Doğru deyil. Yumru çörək. Yumru bir forma bildirən sözdür. Bəs bu doğrudan da çörək yumru ola bilərmi? Doğrudur, mümkündür. Sərin çörək aid deyil, isti çörək doğrudur, bu hal mümkündür. Mehriban çörək
Bu söz isə adətən insanların daxili aləmləri, xarakterləri barədə söylədiyimiz bir əlamət bildirən sözdür. Bu isə çörəyə aid deyil. Uşaqlar, bayaq müəyyən etdiyimiz sözləri söz birləşməsi şəklində yazdıq. Siz də dəftərinizdə bunu bu cür yaza bilərsiniz. Yazarkən yaşıl qələmdən istifadə edin. Gəlin baxaq. Ətirli çörək. Necə çörək? Ətirli çörək. Dadlı çörək. Necə çörək? Dadlı çörək. Yumuşaq çörək. Necə çörək? Yumuşaq çörək. Yumru çörək. Necə çörək? Yumru çörək. İsti çörək, necə çörək, isti çörək. Burada hər bir söz birləşmələri arasında məna uyğunluğu vardır. Lakin diqqət etdinizsə, heç bir hissəcikdən istifadə olunmamışdır. Gəlin, indi isə növbəti tapşırımıza keçək. Uşaqlar, gördünüz ki, mən lövhədə sizlər üçün bir sıra ad bildirən sözlər yazmışam. Əvvəlcə gəlin bunun suallarını müəyyən edək. Zəhmət. Nə? Zəhmət. Ətir. Nə? Ətir. Duz. Nə? Duz. Ağıl. Nə? Ağıl. Dad. Nə? Dad. Uşaqlar, indi isə biz verilmiş sözlərə müəyyən hissəciklər əlavə etməklə onları əlamət bildirən sözlərə çevirəcək. Hazırsınız? Başlayaq. Zəhmət, keş. Bu zaman sualı necə? Necə? Zəhmət, keş. Ətir, li. Necə? Ətirli. Duz, lu. Necə? Duzlu. Ağıllı. Necə? Ağıllı. Dadlı. Necə? Dadlı. Verilmiş bu əlamət bildirən sözlərə, ad bildirən sözlər əlavə etməklə yeni söz birləşmələri yaratmağı isə sizlərə tapşırıram. Uşaqlar, əkinci və canavar mətnini sərbəst şəkildə bir daha oxuyun. Çünki biz növbəti dərsimizdə onun məzmunu üzrə tapşırıqlarımızı davam etdirəcəyik. Bugünlük dərsimiz bu qədər. Hələlik! Əziz uşaqlar, bugünkü dərsimiz musiqidə rəng tembrdir. Hansı rəngləri tanıyırsınız? Bəli, müxtəlif rənglər var. Ağ, qara, qırmızı, sarı, yaşıl. Rənglər və onların müxtəlifliyi bizi və ətrafımızı necə dəyişdirir? Əlbəttə ki, əgər hər tərəfdə boz, qara rənglər olsaydı, gözümüz oxşamazdı, könlümüz xoş olmazdı, biz həmişə qəmli olardıq. Amma müxtəlif rənglərin çalarları bizim gözümüzə oxşuyur. Biz həmişə müxtəlif rəngləri görərək sevinirik. Görürsünüzmü? Burada göy qurşağı var. Göy qurşağının 7 rəngi olduğu kimi musiqidə də 7 əsas not var. Gəlin bu notları yadımıza salaq. Do, re, mi, fa, sol, la, si, do. Bəs sizcə musiqini rəngləmək olarmı? Gəlin sizinlə bir musiqi əsəri dinləyək. Thank you.
Burada hansı musiqi alətləri ifa edirdi? Bəli, nəfəs alətləri var idi, simli alətləri var idi. Bəli, bunlar fleyta, skripka, gitara və valtorna idi. Müxtəlif alətlərin ifa etdiyini siz necə təyin etdiniz? Əlbəttə ki, səslərinə görə. Sizcə nə üçün bu alətlər ayrı-ayrı səslər çıxarırlar? Düzdür, çünki onların görünüşü və ifa tərzi fərqlidir. Musiqi alətləri cürbəcür materiallardan hazırlanır. Bu amillər onların səs rənginə təsir edir. Musiqini rəngləyən ifadə vasitələrindən biri də tembr adlanır. Hər musiqi alətinin yalnız özünə məxsus olan səsi var. Uşaqlar, insan səsləri qadın və kişi uşaq səslərinə bölünürlər. Qadınların və uşaqların səsi yüksək, zərif və parlaqdır. Kişi səsləri isə bəm və tünddür. Dünyada iki eyni səsli adama rəst gəlmək mümkün deyil. Çünki insanların barmaq izləri kimi səsləri də müxtəlifdir. Yaxın dostlarımızın səslərini səhv sala bilərikmi? Xeyr, hətta dostlarımız səslərini zarafatca dəyişsələr belə, biz onların səs tembrindən tanıyırıq. Biz müxtəlif alətləri, insan səslərini onların tembrindən tanıyırıq. Biz sual vermişdik sizinlə, musiqini rəngləmək olarmı? Biz belə nəticəyə gəldik ki, əlbəttə olar, musiqini müxtəlif tembrli alətlərin köməyi ilə rəngləmək olar. Uşaqlar, tembr səsin rəngidir. Bu məlumatla musiqi kitabında tanış ola bilərsiniz. Burada tar və saz haqqında da məlumat var. Tar və saz Azərbaycanın xalq çalğı alətlərinə aiddir. Gəlin sizinlə Azərbaycan xalq çalğı alətləri ilə tanış olaq. Burada siz tar, kamança, qanun, saz, ud simli alətləri ilə tanış oldunuz. Aşağıda isə balaban, zurna, tütək, nəfəs alətləridir. Zərb alətlərinə baxaq. Nağara, qoşa nağara, dəf, dümbək. İndi isə gəlin sizinlə musiqici Oktay Zülfüqarovun sözləri Hikmət Ziyaya aid olan Tarımın Mahnıları əsərini öyrənək və oxuyaq. Tarımın mahnıları cəhd tempdədir və 4-4 ölçüdədir. Gəlin sizinlə 4-4 ölçüdə dirjoluq edək. Əllərimizi hazırlayaq. 1 və 2 və 3 və 4 və 1 və 2 və 3 və 4 və Uşaqlar, oxuyarkən özünüzə dirjoluq etməyi unutmayın. Eyvanda tar çalıram, balam balam balabam. Bağçaya səs salıram, balam balam balabam. Tarı quşlar dinləyir, balam balam balabam. Qaran quşlar dinləyir, balam balam balabam. Blam blam, blam blam, blam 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 blam. Blam blam, blam blam, blam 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 blam. Dillər dinir danışır, balam balam balabam. Sevincim aşır daşır, balam balam balabam. Oynayır dost yoldaşım, balam balam balabam. Kiçik bacım qardaşım, balam balam balabam. Blam blam, blam blam, blam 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 blam. Blam blam, blam blam, blam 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 blam. Bununla da dərsimiz bitdi. Əziz uşaqlar, Virtual Məktəb portalındakı sualları cavablandıraraq özünüzü qiymətləndirməyi unutmayın. Sağ olun, hələlik!